Verilişin baş sponsoru Vita Prost. Kişi sağlamlığı vacib olduqda. İdman həkimi, fizioterapevt Fərid Selimovun sponsorluğu ilə Ay Həkim verilişinə baxırsınız. Salam, hər vaxtınız xeyir olsun əziz tamaşaçılar. CBC Sporta baxırsınız. Ay Həkim efirdədir, studiyada Doktor Tutu Zeynalovadır və növbəti maraqlı qonağımızla maraqlı mövzumuz olacaq. Odur ki, ekrana yaxın əyləşin, xüsusilə də xanımlar. Çünki bugünkü qonağımız Türkiyənin Ege Universitetinin məzunu, artıq 13 ildir ki, Azərbaycanda çalışan uzman ginekoloq doktor Məhəmməd Qəmbərov olacaq. Məhəmməd doktor hələm-hələm televiziya işçilərin əlinə düşmür. Buna görə də onu yaxalamışkən çoxlu suallarım var, ünvanlayacağım. Çünki bilirəm ki, bu sahədə işinin peşəkarıdır və bizim ailə həkimimizdir və əminəm ki, verəcəyim sualların ən doğru cavabını biz ondan bugün alacağıq. Xoş gəlmişsiniz. Xoş gördük. Çox şadam sizi görməyimə. Çox sağ olun ki, dəvətimizi qəbul etdiniz. Çox sağ olun. Çünki siz həm sosial mediadan az istifadə edirsiniz, həm televiziya ekranlarında elə də sıx gördüyümüz həkimlərdən deyilsiniz. Amma camiada hamı bilir ki, Məhəmməd doktor, yəni artıq müzakirə olunmur bu. Çox sağ olun. Kişi ginekoloq olmaq çətin deyil ki. Azərbaycanda hansı çətinliklərlə rastlaşır ginekoloqun kişi olmasının avantajları və dezavantajları? Mən şəxsən özüm çox çətinlik çəkmirəm. Nəyə görə çətinlik çəkmirəm? Onun səbəbini də belə mənim üçün də maraqlı idi, nə əcəb çəkmirik deyə. Nadir də olsa, bəzi hallarda xəstələr müayinə olunmaqdan çəkinə bilirlər. Amma çətinlik çəkməməyin səbəbi məncə birincisi güvəndir, ilk xəstə ilə danışıq. İkinci də əgər xəstə bəri başdan kişi ginekoloqdan utanırsa, getmək istəmirsə, onsuz da getmir. Gəlməyəcək. Yəni elə bir hallar olur. Amma sizə müraciət edibsə, sizə güvənirsə, ilkin danışıqda o güvəni yaradırsınızsa da insan olaraq həkimin onsuz da bir cinsiyyəti olmaz. Onda müayinədə hər hansı bir problem çox vaxt yaşamırıq. Yəni elə bir şeylər çox nadir olur. Mən fikirləşirəm ki, onlar üçün, yəni o xanım üçün ki, problemdir kişi ginekoloq, onlar onsuz da gəlmir, başdan gəlmir. Çox nadir hallarda bəzən bizə öz tanışlarımız, yaxınlarımız, şəxsən məni tanıyan insanlar soruşanda ki, doktor, bəs biz sizə inanırıq, amma başqa ginekoloqa gedək. Mən onlara seçim qoyuram. Deyirəm, adını çəkdiyim, çox tanıdığım yaxşı ginekoloq xanımlar var. Adını verirəm, gedirlər. Hər hansı bir problem olmur. Yəni, bu qədər rahatsınız. Təbii ki, necə etmək olar? Zorla müayinə olmaz ki. Buna görə amma daha çox, belə deyim, xəstələr riskli olanda, problemli olanda hiss etdiyim qədərilə, təbii ki, burada mən kişi-qadın həkim ayrımı etmək istəmirəm. Amma özəlliklə riskli vəziyyətlərdə kişi həkimlərə, kişi ginekoloqlara daha çox inanırlar kimi bir geri dönüş alıram. Yəni, özəlliklə çox o tərəf, bu tərəfdən, o həkimin yanına getdik, bu həkimin yanına getdik kimi situasiyalarda məncə kişi ginekoloqa daha güvənilir. Mən şəxsən öz adıma deyirəm, yenə deyirəm, 99% kişi olduğum üçün ginekologiya sahəsindən problem yaşamamışam. Əla. Belə bir sual verəcəm sizə, doktor. Qadınlar niyə təbii doğuşdan qorxur? Bu da qəşəng sualdır məncə. Bilirsiniz, bax, bu dəqiqə dünyanın çox dövlətlərində bununla bağlı proqramlar var. Dünya Sağlıq Təşkilatının ümumiyyətlə normal doğum faizini istədiyi rəqəm təqribən %10, %15-in altıdır. Yəni, maksimum %10-15-in üzərinə çıxmamağını istəyir. Dünyada ən çox keysəryanın olduğu yerlərdən biri, məsələn, qonşu, qardaş Türkiyədə inanılmaz çoxdur. Hər 10 ilk doğan qadından 6-sı, 7-si 70%. 50%, ümumi statistika 50%-ə yaxındır. Amma ilk doğan qadınlar, ən önəmlisi də ki, odur. İlk doğan keysəriyyə əməliyyatı olsa, ikincidə məcbur yenə keysəriyyə olması lazımdır.
İlk doğan qadınlar arasında Türkiyə statistikası təqribən %70-dir. Bizdə də statistika ürək açan deyil, normal doğum baxımından. Amma bu həmişə belə olub da. Yəni insan 50 il bundan əvvəl normal doğum niyə çox idi? Niyə bu qədər keysəriyyə yox idi? Çünki o qədər uygulana bilmirdi. Yəni insanlar, qadınlar özəlliklə keysəriyyə kimi bir alternativinin olduğunu bilmirdilər. Yəni qadın bilirdi ki, 50 il bundan əvvəl sadəcə doğacaq. Yəni təbii yolla doğum olacaq. Bir şəhərdə keysəriyyə edə bilən həkim sayısı, deyək ki, kiçik şəhərlər üçün 1-2 nəfər olardı. Onlar da daha çox ginekoloqlar olardı. İndi keysəriyyanın artma səbəbi çoxdur. Buna tək yönlü baxmaq, sırf qadın tərəfindən baxmaq düzgün olmaz. O xəstəxanada 24 saatlıq doğum xidməti nə qədər var? Əbələr nə qədər deneyimlidir, mamaçalar nə qədər təcrübəlidir, bu önəmlidir. Xəstənin özünün ağrıdan qorxusu, yəni ağrıdan qorxusu. Məsələn, normal doğumu artırmaqdan ötəri, ağrı məsələsini həll etməkdən ötəri ən vacib hallardan biri inkişaf etmiş dövlətlərdə özəlliklə epidural anestezi ilə bu ağrı məsələsini nisbətən həll edilmiş olur. Amma bizdə təəssüf ki, hər xəstəxanada epidural anesteziyi uyğulayacağımız qədər deneyimli anestezioloq yoxdur, təcrübəli anestezioloq yoxdur. Bunun özü bir keysəriyyə gedişatı artırır. Digər tərəfdən də təbii ki, xəstə ilə həkimin danışığı. Bizdə ümumiyyətlə belədir də, yəni istənilən hamilə, nə də həkim heç bir problem olsun istəmir. Hər hansı bir döllə, ana ilə bağlı bir problem olduğu vaxtı xəstə yaxınlarının özəlliklə deməsi odur. Yəni, niyə keysəriyyə eləmədiniz? Keysəriyyə eləsəydiniz, bu hal başımıza gəlməzdi. Bunun özü də normal doğum ehtimalını azaldır. Həkimi bir qorxuya, təşvişə yaradır. İstisnai, istənilən məhkəmə halları. Bunlar, məsələn, əvvəllər mən tələbə olduğum vaxtı, daha kiçik yaşlarından xatırlayıram, 7 aylıq uşaqlar falan çox vaxtı yaşamazdı. Bətin daxili ölüm oranları çox, ehtimalları çox yüksək idi. Amma indi hər kəs istənilən uşağın, məsələn biz bu yaxınlarda 27 həftəlik əkiz uşağı, doğulmuş uşağı 2 ay xəstəxanamızda yatmaqla sağlam şəkildə evə yola saldıq. Bunlar önəmli bir şeylər. Neçə kiloqram idi? Təqribən 1 kilo idi, 1000 qram civarında idi. Yəni artıq tip çox inkişaf etdiyi üçün də buna səbəb ola bilər. Yenə deyirəm, bunların hamısı səbəbdir. Tək başına məsələn xəstəni, hamiləni və ya həkimi günahlandırmaq düzgün deyil. Bir də normal doğum özəlliklə qadın baxımından daha çox fizikdən daha çox psixolojik vəziyyətdir. Yəni qadın ona tam hazır olması lazımdır. Yəni psixolojik olaraq ona hazır deyilsə də normal doğum çox çətindir. Türkiyədə son vaxtlarda bununla bağlı indi tartışmalar da gedir. Mən razıyam. Məsələn, Səhiyyə Nazirliyi çıxdı, dedi ki, normal doğumu biz təşviq etməliyik. Yəni düz də söylüyor. Məsələn, mənim özüm də şəxsən normal doğuma təşviq edirəm xəstələrimi. Amma bax, nə deyir sizin yanınıza gələn qadınlar? Siz onlara deyəndə ki, gəlin normal doğuş eləyək. Keysəriyyə etmək üçün tək səbəbləri qorxudurmu? Onlardan biridir. Amma onsuz da qanunvericilikdə xəstə istəyi keysəriyyə göstəriş deyil. Yəni xəstə istəyərək göstəriş deyil. Amma bunun da mübahisələri var açıqcası. Mənə qalsa, mənim şəxsi fikrim, indi həkim kimi yox, şəxs kimi. Amma xəstə istəyərsə bunu seçə bilməsi lazımdır. Necə ki, insanlarımız hər hansı bir plastik əməliyyat istəyərək, heç bir problemi olmadığı halda bir insan burun əməliyyatı oluna bilir. Nə bilim, qarın gərilmə əməliyyatı oluna bilir. Süd vəzindən bağlı bir əməliyyat oluna bilir. Onda da ağırlaşma ola bilər. Yəni biz bu insanlara demirik ki, sizin deyək ki, burnunuz əslində gözəldir, amma olmayasınız. Eyni şey keysəriyyə üçün də ola bilməsi lazımdır. Bəzən edən bunu dövlətlər var. Xanımlar da istisna edən, yəni istisna deyirəm, üzr istəyirəm, etiraz edən xanımlar da çıxır. Doktor, mən istəmirəm. Necə edəcəksən? Necə edə bilərsən? Bizim borcumuz buna heç bir problem yoxdursa da normal doğumun həm uşaq baxımından, həm ana baxımından yaxşı olduğunu söyləməmiz lazımdır. Amma xəstə də artıq
sosial media, internet çox inkişaf etdiyi üçün hər şeyi araşdırıb gəlir. Məsələn, xəstələr soruşur, doktor, məncə normal doğum sonrası eşitdiyimə görə 40-lı 50 yaşlarda sidik qaçırma ehtimalı artır, elə deyilmi? Və ya aralığın yırtılma ehtimalı artır, elə deyilmi? Məni ilərdə bu problemlər gözləyirmi? Məsələn, İngiltərədə olunan çalışmalarda normal doğum keysəriyyə haqqında insanların hamısını, özəlliklə Avropada, İngiltərədə bunların statistikası çox yaxşıdır və insanları həqiqi mənada çox yaxşı anlamda normal doğuşa təşviq edirlər. Dünya Sağlıq Təşkilatının rəqəmlərinə də onların statistikası yaxındır. Amma ona baxmayaraq, İngiltərədə hər bir xanıma normal doğumu təşviq etməklərinə baxmayaraq, normal doğumun ağırlaşmaları haqqında məlumat verilib, imza belə alınırdı. Məsələn, biz Türkiyədə Ege Üniversitəsində biz eğitim aldığımız, təhsil aldığımız vaxtda normal doğum üçün imza forması var idi. Hər doğuma gələn qadından imza alırdıq ki, sizdə bu hallar ola bilər. Düzdür, eyni imza keysəriyyədə də var idi, amma normal doğum da tamamilə heç bir problemsizdir demək düzgün deyil. Düzgün deyil. Amma məncə, təbii ki, biz həkim olaraq, yəni toplumun sağlığını nəzərə alaraq, ən yaxşısı nədirsə onu etməyimiz lazımdır. Hər bir xəstə ilə ayrıca danışmaq lazımdır. Xəstənin düşüncəsi, ümumi vəziyyəti, xəstəxanamızın şəraiti, olduğumuz rayon, şəhər, bunlar da önəmlidir. Yəni ona əsasən qərar vermək lazımdır. Ümumi tərəzinin gözünə qoyanda bir mənalı, bu sözüm qoy olsun, mübahisəsiz, statistik olaraq dəyərləndirəndə normal doğum kesinliklə daha yaxşıdır. Məsələn, bu normal doğum olan qadınlar doğumdan bir gün sonra daha rahat ayağa qalxa bilirlər. Uşaq üçün ən əhəmiyyətlisi süd vermədir. Süd gəlmə prosesi daha yaxşı olur, aydındır. Bu kimi hallar var. Amma normal doğum haqqında da deyim. Məsələn, keçənlərdə mənim bir xəstəm 41 həftəyə qədər doğmadı. 41 həftəsində doğum oldu. Yəni süni sancı ilə doğum oldu. Amma normal doğumda israr etmək də bətin daxili ölüm riskini artırır. Yəni varmı elə qadınlar ki, mən keysəriyyə istəmirəm, mən normal doğum istəyirəm? Təbii ki, var. Yenə də var. Məsələn, elə olduğu təqdirdə də xəstəyə, normalda gözləyə biləcəyimiz zaman 41 həftədir. Bəzi kitablar hətta 42-yə qədər belə gözləyə bilərsiniz deyir, amma 41 ilə 42 arasında risk artır. Yəni bunlarda həm preeklamsiya riski, preeklamsiya hamiləliyin gec zəhərlənməsi deməkdir. Biz ginekoloqların ən çox qorxduğu hallardan biridir. Həm o bizə sıxıntı çıxarda bilir, həm də məsələn normalda belə deyim də, təbii ki, hər bir hamilə işin sonunda sağlıqlı körpə ilə evə getmək istəyir. Statistik olaraq hər 200 hamilədən biri bətin daxili ölüm hadisəsi olur. Hər 200-dən biri. 40 həftənin üzərinə çıxdıqca bu ehtimal... 40-ın üstünə çıxdığı üçün? Yox, ümumiyyətlə. Yəni bildiyimiz və ya bilmədiyimiz səbəbdən hər 200 qadından biri 0,5%-ində evə çox təəssüf ki, körpəsiz gedə bilir hamilə olduqdan sonra. 40 həftənin üzərinə keçdikcə, özəlliklə 41 həftənin üzərinə keçdikcə bu ehtimal daha da artır. Ona görə 41 həftəni keçdikdən sonra biz daha çox tövsiyəmiz normal doğuma təşviq etməklə, bəlli bir dərman vasitələri ilə doğuşu stimulyasiya etmək olmasa və ya bu gedişatda bir problem olsa, özəlliklə dölü mühafizə etmək məqsədindən, digər tərəfdən də bətin daxili ölümdən də başqa, məsələn, hamiləliyin gec zəhərlənməsi, preeklamsiya dediyimiz halda cift vücuddan çıxmalıdır ki, preeklamsiya olmasın. Yəni, nə qədər insanın bədənində uşaq varsa, cift varsa ona yad cisim kimi baxır və bu preeklamsi hadisəsi artırır. Dolayısıyla ananı da biz bəlli bir risklərdən, daha çox düzdür uşağı, amma digər tərəfdən də ananı preeklamsi riskindən qorumuş oluruq. Ona görə də hər bir xəstəyə özəl olsa daha yaxşı olar deyə düşünürəm. Bir məsələyə də toxunmaq istəyirəm. Adi siz dediniz ki, xəstəxana şəraiti, siz 13 ildə eyni xəstəxanada çalışırsınız. Belə başa düşdüm ki, razısınız şəraitdən. Oksigen klinik xəstəxananın ginekologiya şöbəsi müdürüsünüz hətta artıq. O məsələyə sözünüzə qüvvət, doğrudan nəsə riskli bir məsələ olanda sizin yanınıza qaçır xanımlar. Amma rutin kontrollara daha çox qadın ginekoloqlara gedirlər. O mövzuda sizə tam qatılıram. Bir məsələyə də toxunmaq istəyirəm.
Keysəriyyə əməliyyatından sonra bu yaxınlarda bizim Azərbaycanda ana südü ilə bağlı bir konfrans keçirildi. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin belə bir proyekti var. O proyekt çərçivəsində və orada bu hamiləlikdən sonra ana südünün verilməsində belə bir məsələyə toxunuldu ki, keysəriyyə əməliyyatından sonra biraz gecikirlər. Bu ilk südü görmür uşaq. Antibiotiklər istifadə edir deyə anaya iynələr vurulur deyə onlar əks göstəriş deyil. Yəni bu qədər yanlış bilgilər var əslində və antibiotik vurulub deyə mənə süd vermirəm, imtina edən analar da var. Bax bu məsələyə istəyirəm toxunmaq ki, hamiləlik bitdi. Normal doğuş və keysəriyyə. Avantajlar, dezavantajlar. Nə olar, nə olmaz hər ikisinə. Uşağın sağlamlığı baxımından, həm də ananın, təbii ki. Süd vermə baxımından, bayaq söylədim, normal doğum təbii ki, daha yaxşıdır. Nəyə görə normal doğum daha yaxşıdır? Çünki normal doğum, yəni, necə deyirlər, Allah Taala tərəfindən zamanında olduğu üçün, yəni sonradan süd gəlmə prosesi də daha rahat olur, normal doğumdan sonra. Məsələn, amma biz keysəriyyəni biz planlayırıq da, düzdür, çalışırıq ideal həftəyə yaxın olsun, 39 həftəyə yaxınlaşdırırıq, amma yenə də təbii olan deyil. Təbii olan olmadığı üçün vücuddan uşaqla da ananın ağrısı falan olduğuna görə uşaqla ananın kontaktı normal doğumdakı qədər olmur. Ana öz ağrısından, əməliyyat yerindən məşğul olduğu üçün, beynini o yorduğu üçün süd gəlmə prosesi biraz çətinləşir. Amma istənilən halda keysəriyyə əməliyyatından 2 saat sonra belə ananın döşünə qoymaq lazımdır uşağı süd gəlmək üçün. Düzdür, ilk hallarda süd gəlmə biraz çətin olsa belə, yenə də mən xəstələrə deyirəm, bax, yenidən cəhd eləyin, yenidən cəhd eləyin. Hətta xəstələrə mən söyləyirəm ki, o kompüterdə bir şey yalnız qarşınıza çıxanda deyir, try again, yenidən cəhd elə. O sizdən bax, yenidən cəhd elə. Yenidən cəhd eləməsəniz alınmayacaq. Yəni, özəlliklə keysəriyyə olan analar üçün normal doğum təbii ki, daha avantajlıdır. Mənim xəstələrim məsələn şahiddir, Allah da şahiddir. Mən süd barəsində hər xəstəmə məlumat verirəm, süd verin. Amma çox təəssüf ki, sizdə hətta xüsusi təlim də verirlər analara sizin şöbədə bununla bağlı ki, necə doğum? Bütün doğum şöbəsi, doğum edən qadınların hamısına neonatoloq həkimlər südün faydaları haqqında, ana südünün faydaları haqqında və süd vermə texnikasını da göstərirlər. Zaten onları tibb bacıları hər zaman kömək edirlər. Çox yerdə də belədir. Amma çox təəssüf ki, məsələn, mən bəzən xəstələrimdən, sonuçta xəstələr daha çox ginekoloqun tanıdığı üçün şikayəti bizə eləyirlər. Məsələn, mən evə getdiyi vaxtı südün faydalarını mütləq vurğulayıram. Ona baxmayaraq, bugün belə bir xəstəm israrla mən verməyəcəm söylədi. Yəni, israr, səbəbini də özü bilmir. Verməyəcəm o qədər, qutardı getdi. Yəni, belə deyənlər də var. Biz israrla təbii ki, onlara yenidən vurğulayırıq, süd verməniz faydalı olar. Yaxşı olar. Yaxşı olar, uşağı çox xəstəliklərdən qoruyur. Uşaqların sağlamlığına olunan yatırımdır. İlk yatırım ana südüdür. Mən elə də söyləyirəm ki, uşağınıza ev, maşın, mülk hədiyyə etməkdənsə siz ona ana südü verin, yatırım edin. Bəzən olur, xanım, məsələn, belə deyəm də, biz israr edirik və ya axşamdır, gündüz keysəriyyə olub, deyək ki, ananı gətirirlər, uşağı gətirirlər, ananın yanına qoyurlar. Ana bizə etiraz edir ki, doktor, bura özəl xəstəxana deyil, niyə uşağı mənim yanıma gətirirlər ki, niyə onlar baxmırlar? Yəni, sanki elə bil ki, baxmaqdan imtina etdikləri ki, halbuki o gün ananın yanında qalmağı, ananın qucağında olmağı süd gəlmə baxımından çox effektivdir. Yəni, beyin rahat olmalıdır ki, süd də rahat gəlsin. Təbii ki. Və ümumiyyətlə, uşaqlar 2 yaşına qədər özlərini anadan ayrı tanımırlar, bilmirlər. Ananın bir uzantısı kimi düşün. Yəni, ananın ayrı bir fərd kimi özlərini tanımırlar. Bunu psixoloqlar da təsdiq edər. Buna görə də ana ilə uşağın bağı da çox vacibdir və ana südü ilə qidalanan uşaqlar elmi araşdırmalar da göstərir ki, sosial ortama daha yaxşı adaptasiya olurlar, özgüvənləri daha yaxşıdır, bir işin öhdəsindən daha özgüvənlə, daha tez, daha sərbəst
bəs gəlirlər və bu ən azından gələcəyə belə psixoloji sağlam fərd yetişdirmək üçün də həm də ana südü vermək lazımdır. Biz reklamlara bağlanaq, daha sonra yadınızdan çıxmasın, davam edəcəyik. Verilişimizin baş sponsoru Ştada şirkətidir dostlar. Ştada şirkətinin Vitapros preparatı haqqında danışmaq istəyirəm. Xroniki prostatit və sidik ifrazı pozğunluqları 40 yaşdan sonra kişilərdə tez-tez rast gəlinən problemlərdir və Vitapros prostat vəzinə məqsəd yönlü təsir göstərən bir preparatdır. O iltihabı azaldır, qan dövranını yaxşılaşdırır və xəstəliyin simptomlarını aradan qaldırır. İstifadə etməzdən əvvəl təbii ki, həkiminizlə məsləhətləşin. Təşəkkürlər baş sponsorumuz Ştada şirkətinə. Digər sponsorumuz Böyük Britaniya təhsili idman həkimi doktor Fərid Səlimovdur. Fərid Səlimov müasir fizioterapevtik yanaşma ilə sizin xidmətinizdədir. Diz, onurğa, çiyin, əzələ ağrılarından artıq daha tez və müasir idman yanaşması ilə müalicə oluna bilərsiniz. 055 318 83-94 nömrəsinə zəng etməyiniz kifayətdir. Reklamlara baxaq, sonra mənim üçün də, əminəm ki, sizin üçün də maraqlı olan söhbətimizi davam etdirəcəyik. Verilişin baş sponsoru Vitaprost. Kişi sağlamlığı vacib olduqda.